Bugün cəbhə bölgəsi olan Qazax rayonunun Alpoğut kənd sakinləri iki qat bayram sevinci yaşayır. Belə ki, agrolizing açıqlıqlı səhmdar cəmiyyəti tərəfindən bugün Alpoğut kəndində yaşayan sahibkarlara səyyar formada kübrə satışı davam etdirilir. Cəbhə bölgəsində yaşayan sakinlər bayramı iki qat sevinclə qarşılayıb. Agrolizing açıq səhmdar cəmiyyəti tərəfindən düşmənlə təmas xəttində yerləşən Qazax rayonunun Alpoğut kəndində səyyar gübrə satışı həyata keçirilib. Təxminən 80 kilometr məsafəni qənaət edən Alpoğut kəndi ilə yanaşı yaxın yaşayış məntəqələrinin təsərrüfatçıları da mineral gübrələri 70% güzəşlə əldə ediblər. Agrolizing açıq səhmdar cəmiyyəti tərəfindən rayon mərkəzindən uzaq məsafədə yerləşən kəndlərdə mövsüm başa çatmamış azot gübrəsinin güzəşli şərtlərdə səyyar satışına fevral ayından başlayıb. Səyyar satışın həyata keçirilməsinin əsas məqsəd gübrələrin alışı zamanı vətəndaşların sərf etdikləri zaman məsafə itkisinin və əlavə məsrəflərin qarşısının alınması, həmçinin vətəndaşlara cəmiyyətin əlçatanlığını, yaxınlığını təmin edərək vətəndaş məmnuniyyətinə nail olmaqdır. Qeyd edək ki, bu günədək səyyar gübrə satışı Qazax rayonundan əvvəl 12 rayonun Uzqar kəndlərində də davam etdirilib. Satış zamanı Alpoğut və ətraf kəndlərdən 20 vətəndaş müraciət edib və ümumilikdə 10 tona yaxın mineral gübrələrin səyyar satışı həyata keçirilib. Bütün səyyar satışlarımızda, yəni ki, vətəndaşlara kompleks xidmət göstərir. Bu nə deməkdir? Lazım olan sənədlər hansı ki tələb olunur, ərizə məlumat forması olsun, gübrə subsidiya proqramına işlənilməsi olsun, hamısı xidmət çərçivəsində yerinə yetirilir. Eyni zamanda onların banka getmək kimi bir ehtiyacı qalmır. Yəni ki, burada səyyar terminal da fəaliyyət göstərir. Yerli fermerlər onlara göstərilən köməkdarlığa görə başda ölkə prezidenti Cənab İlham Əliyev olmaqla Kənd Təsərrüfatı Nazirliyinə və Agrolizing Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. 40 kilometr anır, 40 kilometr bəri 80 kilometr yol gedib gəlib kübrə almalıyıq. Bizim işimiz çox yaxşı hasanlaşıb. Ona görə də biz dövlətimizə, prezidentimizə öz minnətdarlığımızı bildiririk. Qeyd edək ki, mineral gübrələrin güzəşli şərtlərlə səyyar satışı ölkənin bütün regionlarını əhatə edəcək. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.